Məhəmməd müəllim, Gürcüstan prezidentinin Azərbaycana ilk rəsmi səfərinin rəmzi və geosiyasi əhəmiyyətindən istəyirəm başlayaq. Nədən ibarətdir və bu addım regionda hansı mesajları verir? Təbii ki, Gürcüstan prezidenti Qravashvilinin Azərbaycana səfəri və bu Gürcüstan dövlətinin, Gürcüstan hökumətinin Azərbaycanla əməkdaşlığına verdiyi xüsusi əhəmiyyətdir və Gürcüstan bununla da bir daha region ölkələrine mesaj verir ki, onun Cənubi Qafqazı əsas tərəfdaşı və strateji müttəfiqi məhz Azərbaycandır və bu bir daha nümunədir ki, Gürcüstan Azərbaycanın etibarlı tərəfdaşıdır. Çünki artıq bilirsiniz, geosiyasi nizam formalaşır. Cənubi Qafqaz bu geosiyasi nizamın tamamilə ortasındadır. Avropa ilə Asiyanı birləşdirən xətt və bu günlər beynəlxalq müstəvidə də geoproseslər tamamilə təhlükəsizlik arxitekturası da pozulu və böhranlı şəraitdədir və bunun da Cənubi Qafqaza təsiri var. Gürcüstanla Azərbaycan bir çox layihələrdə iştirak edir və regionun sabitləşməsində, təhlükəsizliyin təmin olunmasında, orta dəhlizin formalaşmasında məhz Gürcüstan Azərbaycan birgə çıxış edir və bu xüsusda Gürcüstan rəhbərliyinin Azərbaycana verdiyi önəm və ilk rəsmi dövlət səfərini Azərbaycana etməsi məhz Gürcüstan Azərbaycan arasında dostluq və qardaşlıq nümunəsidir və xalqlar arasında etimadın nümunəsidir və düşünürəm ki, bu səfər əlbəttə ki, Gürcüstanla Azərbaycan arasında daha yeni bir dinamikanın, mərhələnin başlanması kimi də xarakterizə etmək olar. Gürcüstan bütün parametrlərlə Azərbaycanı daimi dəstəkləyib, Azərbaycan da məhz Gürcüstanı çox ciddi dəstəkləyir. Bu günləri Qərblə Şərq arasında demək olar ki, çox ciddi problemlər var. Qərblə Rusiya, Qərblə Çin arasında nəqliyyat yolları müstəvisində və Gürcüstan da, Azərbaycan da məhz bu nəqliyyat qovşağında yerləşir və Qərblə Şərqi birləşdirən əsas nəqliyyat hubıdır və Azərbaycanla Gürcüstan bundan sonra yeni bir siyasi nizamında yenidən çox ciddi layihələr həyata keçirəcəklər. Həmçinin Avropanın enerji diversifikasiyasında da mühüm rol oynayacaqlar. Qərbdən Gürcüstan hökumətinə çox ciddi şəkildə siyasi təzyiqlər var. Təbii ki, bu ikili standartların nümunəsidir. Məhz Qərbdən Azərbaycana da bir çox məsələlərdə ikili standartlar tətbiq olunur. Gürcüstan, Azərbaycan məhz buna qarşı yeni bir immunitet də formalaşdırırlar. Çünki Gürcüstan hökuməti də məhz Azərbaycan hökuməti kimi müstəqil və manevr siyasəti həyata keçirmək istəyir. Müstəqil gündəmi olsun, xarici təzyiqləri neytrallaşdırsın. Amma görürük ki, Gürcüstan hökuməti, Gürcüstan dövləti Qərbin siyasi təzyiqlərlə, sanksiyalarla hədələnir. Təbii ki, bu ikili standartlardır. Qərbin bir çox dairələri məhz bir çox ölkələri ilə Gürcüstanın da və Azərbaycanın da öz təsirini almaq üçün bu kimi sanksiyalardan istifadə edirlər. Məhz Gürcüstana da son illərdə formalaşmış siyasi təzyiqlər, sanksiyalar Gürcüstanı bir növ yeni müttəfiqlər axtarışına gətirib çıxardı. Azərbaycan da Gürcüstanın müttəfiqidir. Düşünürəm ki, yeni bir siyasi mərhələdə strateji müttəfiqlik müqaviləsi də bağlanacaq. Çünki yeni dünya siyasi nizamı buna uyğun gedir. Bu ikili standartlardan Gürcüstan da Azərbaycan çox əziyyət çəkdi və düşünürəm ki, bundan sonraki mərhələdə artıq iki dövlət bir çox məsələlərdə, beynəlxalq təşkilatlarda, beynəlxalq birlikdə eyni koordinasiyalı fəaliyyət göstərəcəklər. Bu kimi ikili standartların neytrallaşdırılması istiqamətində birgə işləyəcəklər və düşünürəm ki, tərəflər bu istiqamətdə də razılığa gəliblər. Çünki Gürcüstan da, Azərbaycan da Qərbin bu ənənəvi şantajından müəyyən dərəcədə əziyyət çəkir. 20 ildən artıqdır ki, Azərbaycan məhz Avropanın Qərbin enerji diversifikasiyasında məhz Gürcüstan ərazisindən istifadə edir. Bizim qaz neft kəmərlərimiz həmçinin Avropaya uzanacaq yaşıl enerji məhz Gürcüstan üzərindən keçir. Gürcüstanın da sabitliyi, təhlükəsizliyi məhz Avrasiya regionu üçün, Avropa üçün də mühüm əhəmiyyət kəsb edir. Təbii ki, regional kommunikasiyalar bu regionda sülh və təhlükəsizlik təmin edir və burada təbii ki, Ermənistan burada hələ də çığdaş qalır. Ermənistanın qeyri-konstruktiv mövqeyi Azərbaycana qarşı uzun ilə ərazi bütövlüyü, Ermənistan bu layihələrdən kənar qalıb. İndi fürsətdir ki, Ermənistan Azərbaycan şərtlərini qəbul etsin, konstitusiyada dəyişikliklərə getsin, sülh müqaviləsinə imza atsın.